Bərdədə yol nəqliyyat hadisəsi baş verib. Oxazlı bölgə müxbirinin verdiyi xəbərə görə hadisə rayonun Koroğlu küçəsində qeydə alınıb. Mercedes markalı avtomobillə Honda markalı maşın toqquşub. Nəticədə 3 nəfər, Kəlbəcər rayon məcburi köçkünləri 1963-cü il təvəllüdlü Tağıyeva Gülzar Sabalan qızı, 1999-cu il təvəllüdlü Tağızadə Vüsal Zahidoğlu, 1990-cı il təvəllüdlü Tağıyev Elnur Məhəmmədoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar təcili tibbi yardım maşını ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.